Salam dostlar. Biz bu videoda Sizlə 2017-nin düşüncələrsinə nəşr etdiyi siniflər üzrə testin ilkin anlayışların, deməli, A variantda baxacağıq. Vaxt ititmədən keçək testlərə. Fəaliyyət bölməsinə baxaq. Fəaliyyət bölməsində bizə nədir? Fəaliyyət bölməsində bizdən X maddəsinin möv və kürəcilikdən istifadə edilməyə qurulmuş modeli verilib. Deyir ki, ə, ümumiyyətlə X maddəsi nədir? İbarətdir. Hansı elementar atomlardan ibarətdir? Oksigenlərdən ibarətdir, kükürdən ibarətdir, bir də hidrogenlərdən ibarətdir. Deyir ki, buna əsasən X maddəsinin molekulun kimyəvi formulu. Əslində mel və kürəcilik, möv kürəcilik modeli düzgün verilməyib burada. Çünki biz görürük ki, ə, 4 dənə oksigen var. Yəni qırmızılar oksigenlərdir bunlar. 4 dənə oksigen var. Diqqətnə fikir versəm, molekulyar cizgi modelinə görəcəyik ki, burada 2 dənə rabitə var. Və bu hissədəki var. Burada 2 dənə rabitə görsənir. Və bu hissədə 2 dənə rabitə görsənir. Və belə çıxır ki, onda oksigen 3 valentlidir. Bir rabitə burdan gəlib. 2 rabitə də burdan. Oksigen 3 valentlidir və hidrogen də 2 valentlidir. Bu hissədə indi doğru göstəriliblər burada. Fikir verin. Yenə də oksigenə. Burada hidrogen 1 valentlidir, doğrudur. Amma oksigen ə, yenə də doğru göstərilməyib. Ə, kükürdən 2 rabitə birləşib oksigenə, bir də hidrogenə. Yenə də oksigen 3 valentlidir. Əslində belə olmalıdı. Təsəvvür eləyək ki, bunların modmil kürəciy modeli bu formada olmalıdı. Kükürd ortada yerləşəndə 2 dənə oksigen atomları rabitə birləşir. Sonra oksigenlər bilə də hidrogen. Deyək ki, hidrogendirsə, bunlar belə hidrogen. Molekulyar rej modeli bu formada olmalıdır. Rabitələr bu formada birləşməlidir, lakin orada doğru göstərmir. Sonra bizə deyir ki, bunun kimyəvi formulunu müəyyən edin. X maddəsinin kimyəvi formulu necə olacaq? X maddəsinin kimyəvi formulu 4 dənə oksigendir, 2 dənə hidrogendir, 1 dənə də kükürdüsə, o zaman olacaq. H2SO4. Deyir ki, X maddəsinin bir molekulunda olan qeyri-metal atomlarının sayını müəyyən edin. 2 dənə hidrogen də 1 dənə kükürd, 4 dənə də oksigen olduğundan 7 atom olacaq. Keçək növbəti suala. A variantından başlayır. A variantında deyir ki, nöqtələrin yerinə müvafiq ədədləri yazın. Ümumiyyətlə biz bilirik ki, 1 mol Ə, maddənin normal şəraitdə tutduğu həcm 1 mol nə qədərdir? 22.4 litrdir. 22.4 litr. İndi oksigeni bizə verib ə, 3 mol oksigen verib. Deyil 10 litrini. Əgər 1 molu 22.4 litrdirsə, 3 molu 1 mol 22.4-dürsə, 3-ü olacaq x. x bərabərdir 67.2 litr. Yəni burada olacaq 67.2 litr. Deyək ki 3 mol hidrogen nə qədərdir? Əgər 1i 2 qramdsa, 1 mol hidrogen 2 qramdsa, yəni hidrogenin MR-i 2 də. O zaman 3 moli olacaq. Deyək ki y, y bərabərdir 6 qram. Yəni burada olacaq 6. Sonra 3 mol ə, oksigen deyir, neçə qramdır? 1 mol oksigen 32 qramdır. Yəni oksigenin MR-i 32 olduğundan 1 moli 32 elə. Molyar kütləsi 32 gramdır. 1 molu 32-dir. O zaman 3-ü olacaq nə qədər? 3-ü olacaq. Deyək ki, Z, Z təbərləbərləyir 96-dır. Assalam. Bu da belə. Burada da olur 96. Keçək növbəti suala. Növbəti sualda bizə nə deyir? Deyir ki, feri 2 ölçlü -də dəmir boksitdən yəni kütlə payını düzgün qeyd edən diaqramı göstərin. Diaqramda dəmir göstərir boz boz nadir göstərir bizə. Verin. A oksigeni isə göy ilə göstər. Əvvəlcə molar kütləsini tapaq və yaxud MR e molar kütlə fərqi yoxdur. M Fe2O3. Verim 2O3 bərabərdir. Nə qədər eləyir? On tapaq. 2 dənə dəmir olduğundan 2 * 56 eləyir 112 + gəlsin. 3 dənə oksigen olduğundan küçü də vurub 16-ya, bu deyilir 48. Da bərabərdir 160 eləyəcək. Deməli bunun əmi oldu 160. O zaman 1-ni tapsaq o biri məlum olacaq. Deyək ki, dəmiri tapırıq. Yazıram omega dəmir. Ferrum bərabərdir. Dəmir burada 112 idi. 112-ni bölürəm cəmə, yəni 160-a vururam 100-ə. Vururam 100-ə, 100 faizə faizləm verir bizə bu da bərabərdir. 100%-ə vuranda bu da bərabərdir. 0-la 0 getdi. 112-ni 16-ya böləndə 7 dəfə bu deyilir. 70% deməli burada dəmir nə qədərmiş? 70% imiş. 100% imiş. İndi diaqramı fikr verək. Diaqramda boz olan 70 olmalıdır. Yəni birinci diaqram doğrudur. Bu formada doğrudur. 70% bura bu hissəki var, buraya qədər 70. Bax, bu isə 70 elə. 70% dəmirdir, deməli oksigen də 30%-dir. Onu da hesablasaq 30 çıxacaq. Sadə vaxt itkisi olmasın deyə keçək növbəti suala. 3-cü sual. 3-cü sualda deməli ə, tutucu stativ kolba və qıfı istəyir. Ə, bu kolbadır. Kolba bu qövtdür. bu tutucu kimi götürək. bu tutucudur. tutucu. bu da ki ştativ. indi taxtadan da, plastikedən də, nədir əslində elə bu tutucuya dediyim tutucuya da ştativ deyirlər. Məsələn, taxtadan olan belə bir ştativlər olur. indi tutucu ilə ştativ demək olar ki, eyni funksiyanı yerinə yetirir. Bu da olur ştativ. Sonra keçək növbəti suala. Göstərilən qazların deyir həcmini müəyyən ə, edin. 8 qram H2. Biz bilirik ki, H2 haşki, H2-nin MR-i 2-dir və ya da M-i 2-dir. Yəni molar kütləsi 2 qramdır. 2 qramı alır 22.4 litr. 22.4 8-i nə qədər olacaq? Deyək ki, x eləyək, x də bundan 4 dəfə çoxdur dəliyəcək 89.6 litr. Sonra oksigen 64 qram oldu isə. 30 oksigenin molar kütləsi 32 qramdır. Yəni 32 qram oksigenimiz eliyə girmək 22.4 litr. O zaman 64 qramımız olacaq nə qədər? Deyək ki, y, y, y 2 dəfə bu bundan çox olduğuqla litr də 2 dəfə çox olacaq. Yəni bu olacaq 44.8 litr. Keçə növbət suala. Növbət sual 5-ci sualdır. 5-ci sualda bizə nədir? Deyək ki, qarışıqları uyğun olan ayrılma üsullarını, qarışıqları uyğun olan ayrılma üsullarını qeyd edin. Xörək duzu və su qarışığı, xörək duzu ilə su eyniliyini qarşılıq əmələ gətirir. Biri bərkdir, biri də mayedir. Eynicisi qarışıqlar bərk və maye olanda bunu buxarlandırma ilə yaxud da kristallaşdırma ilə biz ayıra bilərik. Yəni birə uyğun gəlir. 2. Orta məktəbdə bu formada verir bu qarışıqların ayrılma məsuliyyətini. Keçirib ikinciyə. Ə ikinci dədir bitki yağı və su qarışığı. Bitki yağı ilə su müxtəlif cinsli qarışıq əmələ gətirir. Bitki yağı ilə su hər ikisi maye olduğundan, maye ilə maye müxtəlif cinsli qarışıqları biz ayırıcı qıfla ayıra bilərik. Yəni 2 uyğun gəlir B. Dəmir tozu və kükürd tozu qarışıq. Bunundakı yəni müxtəlif üsulları burda maqnit maqnitlə təsir etməyinə ayıra bilərik. Başqa üsullar da var bunun üçün, amma biz maqnitlə təsir etməni verilə bəyə götürürük. Yəni dəmir tozu ilə kükürd tozları arasını üçə uyğun gəlir A. Maqnitlə təsir etməklə ayırar. Maqnit dəmir tozunu özünə çəkəcək, yerdə qalacaq kükürd tozu. Keçək növbəti suala. Növbəti sualda nədir? Bizə deyir neytron sayı bərabər olan atomları müəyyən. Biz bilirik ki Ə, atomun kütləsi onun proton və neytronların cəminə bərabərdir. Yəni atomun kütləsi protonla neytrona əsasən hesablanır. Burada nisbi atom kütləsini verib. Nisbi atom kütləsi, yəni protonla neytron cəminə bərabər olduğundan protonu veribsə neytron tapa bilərik. 14-dan 7 çıxanda 7 eləyir. 16-dan 8 çıxanda 8 eləyir. 18-dən 8 çıxanda 10 eləyir. 19-dan 9 çıxanda bu nə eləyir? 10. Bərabər olanlar oldu Z-nə T. Yəni cavab oldu Z və T. Keçək növbəti suala. Növbət sual bizə Venn diaqramı verib. Venn diaqramında kükürd və misi verib, deyir ki, qeyri-metaldır. Qeyri-metaldsa bu təbii ki kükürd aygadır. Kükürd qeyri-metaldır. Bu gəlir birə. Adi şəraitdə bərk oldu. Hər kəsi bərk oldu da adi şəraitdə. Deməli 2 gedir ortaya plastik xassəldir bu metallara aiddir. Yəni misə aiddir olacaq. Üç gəlir bura. İstilik pis keçirir. Bu isə kükürdə aiddir. Kükürt pis keçir. Elektriyi isə keçirmir, demək olar. Sonra bu da gəlir bura. Belov. Keçirik növbəti suala. Növbəti sualda bizə nədir? Növbəti sualda, eee, madənin tərkibində daxil olan elementlərin kütləsini və karbonla oksigen verir deyək ki kimyəvi formula bunu kimyəyə yənədin. Mən əvvəlcə yazıram deyək ki karbon, oksigen. Bu x-dir, bu da y-dir. Kimyəvi formulu müəyyən etmək üçün deyək ki x-in y-yə nisbəti ə, bərabərdir. Karbon 3 olduğundan 3-ü bölürəm 12-yə nisbi atom kütləsi də. Bunun nisbəti oksigendəki 8 olduğundan 8-i də bölürəm 16-ya. Bu da bərabərdir bərabərdir. Bu eləyir ə, deməli 1/4. Bu 1/4 eləyir indi, yəni 0.25 eləyir. Bu birisi isə eləyir ə, deməli 1/2. Yəni bundan bu gedir. 16 ilə 8 1/2, 0.5 eləyir. Bu da bərabərdir 1-in 2-yə nisbəti. Yəni x 1-dir, y-dəki 2-dir. Formul olacaq CO2. Keçən növbəti suala. Növbəti sualda bizə deyir ki, hansılar maddənin fiziki xassələrinə aiddir? Maddənin fiziki xassəsinə aiddir. Onun aqreqat halı aiddir. Maddənin fiziki xassəsinə onun aqreqat halı aiddir. Yəni 1 yanma kimyəvidir, bir də sıxlıq aiddir. Yəni cavab olacaq 1-nə 3. Növbəti sualda bizdə nədir? Deyir ki, CO2 və H2 biri-bir moldu, biri də 3 moldu. Deyir qarşı tda H2-nin kütlə payını tap. CO2-nin Məri 44 olduğundan, H2-dəki 2-dir. Deməli 3 əgər 1 mol CO2-dirsə, o zaman 1-i vururam 44-ə. Bu eləyir elə 44. 3 mol əgər H2-dirsə, 3-ü də vururam 2-yə. Bu da eləyir 6 qram. Yəni cəm elədik burada 50. İndi isə deyir ki, H2-nin kütlə faizini tapın. H2-nin kütlə faizini tapmaq üçün biz nə edirik? 6-nı bölürük 50-yə və yaxud da burada yazdırıb O-MQ H2. 6-nı bölürəm 50-yə, vururam 100%-ə. Bu da bərabərdir 12 faiz edir. Ha bundan da bu gedir. İxtisar 2 dəfə elər 12%. Deməli, qarışıqda hidrogenin kütlə faizi 12% imiş. Buna da uyğun gəlir. D variantı uyğun gəlir. Keçək növbəti suala. 11-ə baxaq. 11-ci sualda bizə nə deyir? Der bəsit maddələri göstər. Oksigen bəsit maddədir. Ə Sonra su bəsit deyil, dəmir vidə bəsittir. Deməcə cavab oldu 1-nə 3. Karbon qazdakı bəsit deyil. Yəni bəsit maddə ümumiyyətlə nədir? Heynəvotundan nəmələ gələn maddələr, bəsit müxtəlif növ atomlardan nəmələ gələn maddələrsə, mürəkkəb maddə hesab olunur. Deyər metalları görsən, 12-ci sualda deyir ki, metalları göstər. Kalsium metaldır, doğrudur. Brom metal deyil, qeyri-metaldır. Natrium isə metal, doğrudur. Karbon metal deyil. Bir də mis metaldır. Cavab oldu 1 3 5. C variantı doğrudur. Keçək növbəti suala. 13-cü sualda deyir ki, Fe3O4 maddəsinin nisbi molekul kütləsini hesabla. Yazıram MR Fe3O4. O zaman bərabərdir 3-ü vururam. Dəmir 56-dır. Burada verib 56-dır. 3-ü vururam 56-ya. Üstə gəlirəm. 4-ü vururam 16-ya. Yəni oksigen də 16 olduğundan 4-ü vururam 16-ya. Bu da bərabərdir. 3 * 56-ya vuranda eləyir 100 ə, 68. Üstə gəlirəm 64. 4 * 16 = 64 eləyir. bu eləyəcək 2, bu eləyəcək 3, bu eləyəcək 2, yəni cavab olacaq 232 dəbən. Geçək növbəti suala, 14 sual, 14-cü sualda bizə nədir? Deyir ki, maddə verib SO3, oksigenin kütlə payını istəyir. O zaman SO3 üçün M-ini tapırıq. M bərabərdir SO3 üçün. Bir dənə S-dir, elir 32. üstə gəlsin 3 də nə oksigen dedilər 48. Bu elədir 80. Dem 80-dir. Oksigeni istəyirsə yazıram. Omeqa oksigen bərabərdir. Oksigen burda 48-dir. Yəni 48-i bölürəm 80-ə, vururam 100-ə. Bərabərdir 60%. Faizdir, faizdir 60%. Kütlə faizilə 60% faiz elə. Yəni cavab oldu burada B variantı. Keçək növbət suala. Növbət sual nədir? Növbət sualda bizə deyir ki, kalsium və soyuç birləşməsində elementlərin kütlən nisbətini hesablayın. Yazıram kalsium və soyuçda bir dənə kalsium var, yəni 40-dır, bir dənə 40-40-dır. Bir dənə kükürdümüz var, 32 eləyib, bir dənə 32-32 kükürt verilib də burada, kalsiumu verir, bir də oksigeni verir burada. 16. Bir dənə kükürdümüz var 32, 3 dənə də 16-mız var, 48 eləyəcək. Bu da bərabərdir ən kiçik ədədlə kütlə payamışa göstərilir. 8-ə ixtisar gedir. Belir 5, bu eləyəcək 4, bu da eləyəcək 6. 5-in 4-ə, 4-ün də 6-ya nisbəti bu olacaq. Cavab olacaq y. Keçək 16-cı suala. 16-cı sualda deyir ki, 3 dənə 1/10 23 molekul H2 neçə qramdır? Bunların düsturlarla da həlli vardır. Nə biləm, tənasiplə çalışıram ki, ən qısa yol olsun sizə deyim. Yəni tənasıplıqla hərlərindən çox istifadə edirəm. Deməli H2 neçə qramdır? 2 qram H2 2 qram H2 eləyir 6 dam %2 10 üstü 23 molekul. Bəs 3 dam %1 10 üstü 24 neçə qram edəcək? Neçə qram edəcək? Bunu belə yaza bilərik də 30 dam 1/10^23. Yəni sizin üçün rahat olsun deyə belə yazdım. 23-lərlə getdi, 23-lər getdi birə. 30.1-lə, 6.2-yə ixtisar gedir 5 dəfə. Deməli 5-i vururam 2-yə bölürəm 1-ə. Burdan da x bərabərdir x bərabərdir 10. Deməli 10 qrammış. Cavab oldu C variantı. Keçirəm 17-ci suala. Deyir ki 11.2 litr O2, 5.6 litr X qarışığı 20 qram olarsa X-in nisbi molekul kütləsini hesablayın. X-in nisbi molekul kütləsini hesablamaq üçün nəyə? Deməli 11.2 litr O2-ni biz çevirməliyik bunu molə çevirməliyik, vurmalıyıq onun kütləsinə. X-in nisbi molekul kütləsini bu formula ilə tapırıq fikir verin. 11.2 litr O2 neçə moldu? 0.5. Vururuq 32-yə. Yəni bunu vururam 0.5-i vururam 32-yə. Üstə gəlirəm 5.6 litr. X isə neçə mol eləyir? 0.25 mol. 0.25x. Buna deyirəm, yəni kütləsini bilmirəm deyə. Bu cəm eləyir 21. 20, gram, 20 belədir 0.532-yə vuranda belədir 16 üstə i̇şte gəlsin 0.25x bərabərdir 20. Burdan da 0.25x bərabərdir 4-ə. Burdan da x bərabərdir 16 elədir. Cavab oldu 16. Deməli x-in nisbi molekul kütləsi 16 imiş. Keçək növbəti suala, 18-ci sual. 3 mol CO2 və 1 mol COdan ibarət olan qarışığın orta molyar kütləsini müəyyən edin. Baxaq bu suala. Deməli e, M orta yazıram. M orta bərabərdir 3 mol CO2-dirsə 3 vururam 44-ə, üstə gəlirəm. 1 mol CO-dsa 1-i də vururam 28-ə, bölürəm bunların cəmiyə 3-a 1 eləyir 4. Bu da bərabərdir Deməli 2 44-ə böləndə eləyir, vuranda eləyir 132, üstə gəlsin 28, bölünsün 4 də bərabərdir. 160 bölünsün 4 də bərabərdir 40 qram mol. Yəni orta molyar kütlə bu qədərdir. Deyək ki, sabit valentli elementləri göstərin. Sink sabit valentlidir. Hidrogen sabit valentlidir. Sisinki 2 hidrogen 1 valentli olur. Bir də natrium sabit valentlidir. Bu da 1 valentli olur. Deməli cavab oldu 1 2 bir də 4. Bu da cavab 1 2 bir də 4. 20-ci suala baxaq. Eyni cisli qarışıqlar, eyni cisli qarışıqlar. Deməli xərək dərəcəsi eynicilidir. A gəlir. Bura qonşusu müxtəlif cinslidir. Bu gəlir. Bura Bitki yağı ilə su müxtəlif cinslidir, gəlir bura. Şəkərlə su eynicislidir, bura gəlir, bura. Deməli cavab eynicislidir Adir, müxtəlif cinslidir BC vurma gəlir. Diqqətinizə görə sağ olun. Növbəti videolarda görüşənədək.